Ha mısın ye? Bizim prezidentimiz. Ayaqdan içir. Məşədən çəkib oturub cəmaət qəbul eləyirlər. Ayıq olsunlar, ayaq başdan milləti qəbul eləsinlər. Mənə narkomanlar düşüb məni qəbul eləməsin. Müftəxorlar, cəmaəti pulun yeyənlər, cəmaətdən istifadə eləyənlər, xaricə pul batıranlar hamısı. Mən dəf eləyirəm, qışqıram. Sən ikimizi daha məsbət qorxusun. Ayıp bir şey olmasın. Anayla bir şey olmasın. Ama sana aşağı da. Yok edin, şey edin. Müdaxilə eləmə mənə. Müdaxilə eləmə mənə. Bizi çəkin ilahi teyvazımı şikayet edəcəm səndən. Eləməyin bu çəkiliş olsun. Abi sen bir tarafı görürsün. İşi zorlasın bir çəkiliş desin ha. Səkkiz ildir mən bu qapılardayam. Kasıbçılıqla fəhlətinlə dizimi yerə qoyub bala böyütmüşdüm. Bir dənə övladım vardı. Biz polislərə layiq deyilik ki, bizim qavağımızı kəsin. Bizi yalan sözlərlə, vədələrlə göndərirlər. Hələ bir günkü günə ki, bir gündə. Hələ qəbul eləmirlər. Buraxmırlar, polislər söz üçün qoymadılar, qolumuzu bağlayırlar. Biz evlat verməsəyik, torpaq alınmasa, prezidentimiz fəxrlə çıxış elə bilərdimi? Bizim evlatlarımız hesabına bu idarələrdə otururlar. Bizim evlatlarımızı vətən üçün vermişik, bugünkü gün arxeyin, əmin arxeyin yaşayırlar. Baxmırlar bizim şikayətimizə. Bak, daşdı da bir belə gözlər. Daşdı ta, xəstiyəm, ölürəm. Mən ya, Türkiyəyə deyək, ara, Türkiyə Bir qrup valideyn müxtəlif rayonlardan, Bakının həmçinin müxtəlif rayonlarından da var işlərində gələrək prezident aparatına etiraza gəliblər və qanunun dəyişdirilməsini tələb edirlər. Qeyd edim ki, bunların içərisində elə bir valideyn var ki, 8 ildir müxtəlif qurumlara məktub ünvanlamaqdan yorulub.